O mövsümü davam edir. İlin bu ayları mərkəz aran rayonlarında yaşayan ovçuların ən çox ova getdiyi vaxtlara təsadüf edir. Bunun səbəbini isə növbəti süjetdən biləcəksiniz. Əsasən Mərkəz Aran bölgəsində həyata keçirilən dovşan və bataqlıq qunduzu, yəni nutriyanın ov mövsümü davam edir. Mütəxəssislər deyirlər ki, hər bir heyvanı təyin olunan vaxtda ovlamaq lazımdır. Xüsusilə də ildə bir neçə dəfə bala verən dovşan və bataqlıq qunduzunu. Bilirsiniz, nutranın belə heyvandır ki, çox artımlı heyvandır. Demək, o ildə haradasa 3 aydan bir balalayır. Bir ildə dəqiq desək, 66 ilə 60 arasında bala verir. Onun da o məqsəddə ovlanma vaxtı nə üçün məhdudlaşdırır ona görə ki, bəzən görsən 12 dənə, 13 dənə balı ilə nutra suda üzür. Azərbaycan ərazisində 2014-2015-ci illər üçün ov mövsümü ilə bağlı elan olunan qaydalara əsasən təkə ovuna verilən icazənin müddəti oktyabrın 18-də bitib. Sentyabrın 20-sindən başlanan qaban, yəni çöl donuzunun ovu dekabrın 20-sinə dək davam edəcək. Noyabrın 15-dən gələn ilin yanvar ayının 9-una dək dovşan ovuna icazə verilir. Bataqlıq qunduzu, yəni nutriyanın ovuna oktyabrın 11-də start verilib. Bu müddət 2015-ci il fevralın 21-də başa çatacaq. Bununla da Azərbaycan ərazisində 2014-2015-ci illər üçün elan olunan ov mövsümü bağlanacaq. Çaqqal və yenotun sayının tənzimlənməsi məqsədi ilə isə onların il boyu ovlanmasına icazə verilir. Onu da qeyd edək ki, bir dəfəlik ov icazəsinin qiyməti dovşan üçün 2 manat 20 qəpik, çaqqal üçün 3 manat 96 qəpik, yenot və qunduz üçün 1 manat 65 qəpik, təkə üçün 24 manat 75 qəpik. Qaban, yəni çöl donuzu üçün 16 manat 50 qəpik müəyyən edilib. Elnar İbrahimova, Rəşid Rüstəmov, Samir Mirzəliyev, Mingəçevir.